Qərbi Nil virusuna yoluxma halları Rusiya Federasiyasının 22 regionunda qeydə alınıb. Bu barədə Rospotrebnadzorun məlumatında deyilir. İdarənin sözcüsü bu günə qədər Qərbi Nil virusu 22 bölgədə qeydə alınıb. Təcrid olunmuş hallar isə əksər bölgələrdə qeydə alınıb deyib. Rospotrebnadzorun məlumatına görə bu mövsüm xəstələnmə nisbəti kəskin şəkildə artıb. Mütəxəssislərin vəziyyəti daim nəzarətdə saxladıqları bildirilib. Rospotrebnadzor xatırladıb ki, virusa yoluxma riski qrupuna xroniki xəstəlikləri olan yaşlı insanlar daxildir və bu ağcaqanadlar tərəfindən ötürülən kəskin yoluxucu xəstəlikdir. Yoluxma poliadenit, dərək səpkiləri və beyin qişalarının serroz iltihabı ilə müşahidə olunur. Xəstəlik əsasən alın və göz qapaqları, eləcə də göz almalarında şiddətli baş və əzələ ağrıları ilə xarakterizə olunur.